Türkiyə Böyük Millət Məclisinə təqdim edilən Azərbaycanın hərbi qüvvələrin göndərilməsini dəstəkləyən sənədin mətni açıqlanıb. Sənəddə deyilir: "Dost və qardaş ölkə Azərbaycanın işğal altındakı torpaqlarını azad etmək üçün apardığı mübarizə illərdir davam edir. Ermənistanın 27 sentyabr 2020-ci ildə Dağlıq Qarabağda cəfə xətti boyu hərbi hədəflərə və mülki əhaliyə hücumlarına cavab olaraq Azərbaycan özün müdafiə hüququndan istifadə edərək əks-həmli əməliyyatına başlayıb. Nəticədə işğal altındakı torpaqlarının azad edilməsi istiqamətində qələbə qazanmış Türkiyə beynəlxalq hüququ və suverenlik hüquqları çərçivəsində Azərbaycanın ərazi bütövlüyü də daxil olmaqla bütün hüquqlarını müdafiə edə bilməsi üçün prosesin əvvəlindən etibarən ona dəstək verib. Azərbaycan, Rusiya və Ermənistanın əldə etdikləri razlaşmaya əsasən, atəşkəsə amal edilib edilməməsinin monitorinqini aparmaq məqsədi ilə işğaldan azad edilən Azərbaycan torpaqlarında birgə mərkəz yaradılacaq. Azərbaycanın tələbi əsasında mərkəzdə Türkiyə və Rusiyanın müştərək iştiraki qərarı alınıb. Azərbaycanın müəyyənləşdirəcəyi yerdə Türkiyənin Rusiyanın ələ quracağı birgə mərkəzdə və bu mərkəzin işində Türkiyə Silahlı Qüvəllərinin şəxsi heyətinin ehtiyac olacağı təqdirdə Türkiyədən olan mülki şəxslərin xidmət aparmasının 16 avqust 2010-cu ildə imzalanan Türkiyə Respublikası ilə Azərbaycan Respublikası arasında strateji əməkdaşlıq və qarşılıqlı yardım sazişinin əsasən ölkəmizin öhdəliyinə uyğundur. Bu eyni zamanda Azərbaycanın ərazi bütövlüyünü rəsmi olaraq tanıyan beynəlxalq hüquq, Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının qətnamələri və ATƏT-in prinsipləri də uyğunluq təşkil edir. Bölgə xalqlarının sabitliyi və rifahının xeyrinədir. Ayrıcıcə milli maraqlarımız baxımından da lazımlıdır. Bu mülahizələrlə Türkiyə ilə Azərbaycan arasında strateji əməkdaşlıq və qarşılıqlı yardım sazişinin şərtlərindən irəli gələn öhdəliyimizi yerinə yetirmək, atəşkəsinin təsis edilməsi və pozulmasının qarşısının alınması, bölgədə sülh və sabitliyin əldə edilməsi məqsədi ilə Türkiyənin yüksək mənfəətlərini təsirli şəkildə qorumaq və müdafiə etmək üçün şəxsi heyətin tərkibi, xidmət müddətinin prezident tərəfindən təyin ləcəyi birgə mərkəzin xidmətinin icrası istiqamətində Türkiyə silahlı qüvvələrinin xarici ölkələrə göndərilməsi, bu qüvvələrin prezidentin müəyyən edəcəyi əsaslara görə istifadə edilməsi ilə risk və təhdidlərin aradan qaldırılması üçün lazımi tədbirlərin görülməsi və bunlara imkan verəcək tənzimləmələrin prezident tərəfindən müəyyənləşdiriləcəyi əsaslara görə Konstitusiyanın 92-ci maddəsinə əsasən 1 il müddətində icazə verilməsinin lazım olduğunu sizin diqqətinizə çatdırıram, deyə sənəddə bildirilib.